Bakıda Dünya Robot Çempionatı keçirilir. Bugün açılış mərasimi baş tutan yarışda 250-dən çox tələbə, gənc və yeniyetmə iştirak edib. Gənclər Nazirliyi və İnnovasiya və Rəqəmsal İnkişaf Agentliyinin dəstəyi ilə keçirilən tədbirdə iştirakçılar 5 kateqoriya üzrə mübarizə aparıblar. Bu robot döyüşü, robot futbolu, dron yarışması, aviamodelizm, innovasiya müsabiqəsi olub. Layihə bacarıqlı kadrların aşkara çıxarılması və cari ilin avqustunda Hindistanın paytaxtı Yeni Dəhli şəhərində keçiriləcək Dünya Robot Çempionatının finalında Azərbaycanı təmsil etmək üçün komandaların hazırlanması məqsədini daşıyır. Qeyd edim ki, final və bağlanış mərasimi sabah keçiriləcək. Bu yarışma Azərbaycanda ilk dəfə keçirilir. Bu il biz 6 kateqoriya seçmişik. Robot döyüşləri, robot futbolu görə bilərsiniz burada. İştirak edən komandalar sizin ölkənizin hər bölgəsindən gəliblər. Qalib gələn komandalar isə Azərbaycanı dünya çempionatında təmsil etmək hüququ qazanacaqlar.